Hamıya salamlar əziz xanımlar. Martın 8-i Mehdi mənə qapıya belə buket və içinə 200 manat pul qoymuşdu. Puldan xəbərim olmadığı üçün qapını darang belə bağladım. Təbii ki, puldan xəbər tutan kimi buketi saldım içəri. Qızlar qapıda nə qədər dayanıb döydü. Mən açmadım və suyu süzlə çıxdı getdi işinə. Burada isə sizlərə kiçik bir biznesimdən danışmaq istəyirəm. Deməli mən Türkiyəyə boşuna istirahətə getmədim. Oradan getdim, geyimlər aldım. Sizlər çox sual vermişdiniz bu barədə. Bu video mart ayında çəkilib. Mən çalışacağam sizlər üçün belə videolar çəkim, paylaşım. Sadəcə olaraq mənə dəstək olun. Bizim bu asılqanlar gəldi. 2 ədəd sifariş eləmişəm bundan. Kargo budur, geyimlər hamısı buradadır və güzgüm. Burada da evdən gətirdiyim əşyalardır və yarısı hələ oradadır. Bu, sonra bu. İndi biz yavaş-yavaş başlayırıq buraları səliqəyə salmağa. Bu günlər axşama qədər buradayıq. Mən çolaq olmuşam. Qızlar, biz deməli yedik, içdik, buraları təmizlədik, biraz dincəldik. İndi isə sıra bütün bu paltarları bir-bir açıb hamısını asacağım buradan. Ola bilər bəzilərini saxlayım. Çünki bizdə o qədər yer yoxdur, dolablar yoxdur. İndi başlayırıq birinci, yəqin ki, saroçkalardan. İnanın ki, tam olaraq yadımda deyil də nələr vurmuşam. Mən tam göstərmirəm, çünki hazır deyil, istəmirəm. Sürprizi pozum. Qızlar, mən mağazanı açmamışdan bir gün öncə gecə yıxıldım evdə və dizim bərk zədə aldı. Çox belə pis ağrım var idi, amma buna baxmayaraq o qədər həvəsli idim ki, dedim yox, mən axsiya da olsa gəldim, işimin gücümün dalayacağım. Getdim, nə qədər veşolka sifariş elədim. Çünki çatmadı, ona görə təzədən bir 25 ədəd sifariş eləmişəm və burada ən gözəli var, onu sizə sonda göstərəcəm. Evdən çıxıram. Bir dənə belə bir yoğurtum var. Onu yeyəcəm. Çünki heç nə yeməmişəm. Qızlar, divanı da sifariş elədim. Gətirdilər. Paketlər də hazırdır. İndi mən divanı bu hissəyə qoymaq istəyirəm. Bir dənə çağıracağım, kömək eləsinlər. Sonra da acam. Gedim bir şeylər yeyim. Çünki çox acam. Qızlar, sizlər üçün bir kombin eləmişəm. Ne? Merve ne yazdın? Az bitti ya. Koy pulum olsun, onu da eləyəcəm. Davay, geç. Ben şok. Ne? Ben şok. Merve! Gördün. Merve deyir ki, narazı qaldığım bir dənə şey oldu. Deyirəm, nə? Deyir, razdivalka, geyim otağı deyir, niyə yoxdur? Vagildə Novruz bayramıdır və uşaqlar bir-birlərinə hədiyyə eləyirlər. Mərva da bir sinif yoldaşı qız var, o düşüb, onun üçün də belə bir hədiyyə aldım. Xonça hazırladım. Bir də sokunu aldım. 100% eləyəcəm, sizi çəkəcəm. Salam, necəsiz? Bayramınız mübarək olsun. Kanala abone olun, like atmayı unutmayın. Yorum yazmayı da unutmayın. Oo, hava oldu sizə. Ben günler falan çok seviyorum. Ben de. Mən də sizi təbrik edirəm. Dəniz. Salam. Bizim bir de rəqslərimiz var. Ay, aslanım buna baxın. Hə, все, çəkirəm. 1, 2, 3.
necəsiz? Yığmışam ədəbləri qabağıma. Və dünəlləri Mehdi belə şirniyyatlar gətirdi, çərəzlər. Novruz bayramına bağlıdır. Bilmədim hardandır, amma nəsə qəşəng bir şeylər. Bağlaması falan. Mən də bu günləri həm Ramazan, həm Novruz bayramıdır. Hazırlaşıb biraz evə əl gəzdirim. Çıxıram evdən. Yol boyu indi bunu daşıyacağım iş yerimə qədər. Nəhayət ki, gəldim, çıxdım. Bu qırıq ayaqla bu boyda yükü daşıyıram. Öldüm də qızlar. Çox yoruldum. Mən belə bir LED ışığı almışam, amma daha professionalını. Bir dənə bunu düz qoş eləyim. Burada 50 ədəd olmalıdır. Burada mənim balacam, mini butikim. Neçə vaxtdır sizlərə tam göstərə bilmirəm, çünki hazır deyildi. Və mən buranı tamamilə belə təsəvvür eləmirdim. Mən sadəcə olaraq bu otağı niyə götürdüm? Bütün geyimlər paketlərin içində o hissəyə yerləşdirəcəkdim. Bura adi bir güzgü və salam. Artıq heç nə gətirən deyildim mən bura. Ki sırf evdə olmasın deyə çəkiliş. Çünki mən bu qədər geyimi evdə qoysaydım, ev yəni köçərdi də. Ona görə düşündüm ki, ən yaxşısı bir otaq götürüm icarəyə və orada çəkilişlərimi eləyim 2-3 saat. Amma bura gələndən sonra o qədər belə ideyalarım oldu. Düşündüm ki, bir təxmini deyəsəm bura 15 kvadratdır. Düşündüm ki, mənim zaten burada işlərim olacaq, yəni buranı daha da gözəl eləyə bilərəm. Ona görə ağlıma belə bir ideya gəldi. Evdən nələr gətirmişəm, təxmin edə biləcəksiniz. Bu jurnal masasını gətirmişəm. Daha sonra bu balaca xalçanı gətirmişəm və bu skameykanı gətirmişəm. Bütün dekorativ nə ki, burada əşyalar var, hamısını gətirmişəm. Və bu belə yastıqlarım var burada. Sonra qızlar divandan danışın. Mən evdən bu skamyanı gətirdim ki, burada oturaram. Hətta mən də balkon üçündə almışdım qara belə bir şey, yekə yumru. Onun qaytarası oldum. Və mən başa düşdüm ki, mən burada yorulacağam, oturmalıyam, rahat dincəlməliyəm. Belə stullarda, belə bir skamyada rahatlığım olmayacaq idi. Ona görə evimiz mağazasına getdim. Və bu divanı aldım. Bu divan həm açılır, yəni necə? Bu sağ-soldan açılır, uzun olur. Yorulsam yata bilərəm, dincələ bilərəm, çox rahat oturmaq olur orada. Yumşaqdır, yəni bu mənim üçün şərt idi. Həmçinin də həm görünüş cəhətdən də çox qəşəng görsənir. Və qonaqlar da gələrkən belə özlərinin komfort hiss eləməklərindən ötürü, yəni rənginə qədər seçdim ki, belə də birə-bir olsun hamısı, tamamlansın. Bunu burada mənə veriblər. Daha sonra qızlar, mən deməli bu güzgünü Sədərəkdən bunları sifariş eləmişəm. Bu pufiki də oradan sifariş eləmişəm. Sonra bunu da, bu dəmir mənimkidir. Yuskdan almışdım. Bunun indi belə uzun dəmirləri var. Onu da qoysaq belə hündür olacaq, əgər tapsaq. Bunu almışam. Sonra bu iki asılqanlar, nə deyirlər bunlara? Bunları aldım, Sədərəkdən sifariş elədim hamısını və bütün asılqanların hamısını və bunu xüsusi olaraq aldım ki, hər geyimdə belə reklam olarkən bunlardan istifadə eləyəcəm. Baxın qızlar, belə, yəni mən buranı bu cürə belə düzəldə bildim və orada məndə su, nədir bu, nə deyirlər, belə bir şey veriblər, bunu da mənə buradan veriblər. Bunu da buradan götürmüşəm, mənə çox lazımdır. Və bir də orada belə bir yekə masa var. Əslində istəyirdim onu götüzdürmək. Sonra düşündüm ki, yox da, rahat girən kimi içəri hər şeyimi qoyuram və beşləri zaten yığmaqdan ötürü də bu ideal bir yerdir mənim üçün. Belə, burada mənim şirniyyatlarım, ayaqqabılar, müəyyən bir şeyləri bura qoymuşam. Bu tərəfdə də qoymuşam çaşkaları. Bir hissədə yeməyimdir günlük. Belə. Evdən təsəvvür edin ki, görün ki, mən qonaqlarıma necə
xidmət göstərirəm də burada. Salfetkaya qədər gətirmişəm. Aha, son paketlər sifariş eləmişəm. Onları da aşağıya yerləşdirdim və orada da qaralar var. Qaraları da o hissəyə qoydum. Elə ətirlərimi falan gətirmişəm. Bütün bu teriyalarımı demək olar ki, gətirmişəm. Bu çaynik buradan mənə hədiyyə verildi. Amma bunun tərkibi ziyanlıdır deyə dəyişəcəm. Yəni material olaraq daha keyfiyyətlisini alacağım və evdən əlbəttə ki, bunları gətirməsəydim olmazdı. Mən düşündüm ki, mənim geyimlərim belə keyfiyyətli olduğu üçün onları mən klok paketlərə qoymağım, yəni öldürərdi də, mənim hər bir şeyimi öldürərdi də. Ona görə mən məcbur, yəni bilirsiniz ki, hər bir şey necə bahadır. Amma düşündüm ki, yox, ideal istəyirəm olsun, hər şey ürəyimcə olsun və belə bir paketlər hazırladım. Əslində istəyərdim ki, bu hissə daha qalın olsun lentiçkası, amma biraz qiymət artıq münasib olmayacaq idi. Ona görə dedim hələ ki, belə də yaxşıdır. Baxın, bir də bunu təzəlicə aldım. Bu daha gözəl işıq verir. Hətta bunun zontiki də var. Bunu evdən gətirdim. Yəni bu olmasaydı qızlar, bura qaranlıq olur. Mənim qonağım gəldi. Sarı xala. Çox sağ ol, çox sağ ol. Qəşəng geyimlərdən alaq, çayımızı içək. Əsas da görək. Mənim üçün də çox qəşəng gül gətirib, sağ olsun. Diqqəti üçün. Ad günümdə də mənə gətirmişdi. Çox diqqətli qızsa. Çox sağ ol. Çox şirindir sizdə. Bəyəndin. Orada gözəl geyimlər var. Ayaladır da bu. Görsən ki, necə komfort bir şey düzəltmişəm burada. Diva, bayaqdan qızlara danışıram. Deyirəm ki, hər şeyimi gətirmişəm bura da, köçəcəm bura. Bir stəkan qıza çay verib özünə gəlsin. Dəhşət tələsirəm. Deməli, müştəri gəlir. Mən evdəyəm də, yəni nə deməkdir bu? Ayda. Yəni tez taksi vurdum, komfort ki, tez gedim çatım. Qızlar, belə bir çaynik almışam. Materiallar daha sağlıqlı olur, yəni daha keyfiyyətli olur, həm sağlıq baxımından da. Bir gözəl yağış yağır, sanki bir payızdır. Podruqalarımla görüşəcəm. Biz gedirik, hara amma bilmirik hara. Hani bir dediğin yere, Səməd Urğun. Qaçdıq, bilim nə? Bu qəşəng yerdə. Zad oturmuş efendim. Salamdı bizdən. Öpürəm onu. Birazdan Mənim bu diqqətimi çəkir. Qəşəng də çöldə yağış yağır. Üç qız oturmuşuq romantik havada. Başa düşə bilmədim bir şeyi ki, bunlara 2 dənə şey gəlib. Bir çayla, bir kofe. Necə içəcəksiniz? her ikisi. Daydım neyim bilseydim ikram olacak için. Sipariş eləməzdim. Nariya, bunu da kəs də. Belə havada mən laksumka götürmüşəm. Bütün sumkam belə ləkə-ləkə. Vallahi mən evdən elə çıxıram, keçməm nə götürdüm, nə götürdüm. Mən görsən, mən qanısı yazmışam, deyirəm ki 1 saat yatır. Podroqam mənə öz əl işi Tifridən almışam. Demişdim sənə. Heç mən bu qədər düşünən olmamışdım. Ay, mənim kofe sevgimi bilir də qız. Bilirəm, səndə də eyni aparatlarımız var. Qəşəng kofe hazırlayarsan. Mən balıq. Gör necə mən incə qəlbli. Elə bir sevgilimdir. Bunu heç açma, gedib evdə açarsan. Qəşəng kofedir. Yaxşı, görək burada nə var. Son voyajdan pudra, bronzer. Mən bugün buradan çıxanda bronzer almağa gedəcəm. Alacaqdım, məndən qabaq. Elə gözəl bronzerdir. Bundan bir dənəsi məndə var. Bir dənə gözəl bronzerdir. Möhtəşəm. Səncə o nədir? Ayda ağır bir şeydir. Səncə nədir? Məncə şamdan şam qabı. Nəysə, elə hiss elədim, hə? Özü də ki var. Mən bilirsən axı, mən şam həvəskarıyam. Hələ sən onun gözəlliyinə bir dənə bax. Qoxusuna bax, çən kimi. Sən onun gözəlliyinə bax da.
Gülnar, çox sağ ol. Nə gözəldir. Görürsən mən necə bir qızam. Çox sağ ol. Bəyəndin hə? Mən Birini üçün özümə böyük götürmüşəm, birini də sənə. Mən Doğrudan özümə götürəndə dedim ki, belə baxdım, dedim ki, bunu da bir amaxı zövqünə, hər şey bəyənmir də. Dedim sən bunu görsən bəyənəcəksən. Möhtəşəmdir. Var ol, çox sağ ol. Həqiqətən möhtəşəm. Qızlar, sizə burada nə göstərim? Deməli bu peçenya çox dəhşət bir dadlı peçenyadır. Mən bunu Megastordan almışam, bilməm digər marketlərdə var yoxsa yox. Yəni alsaz peşman olmarsınız. Çox qəşəng bir tamdadır. İçərisi də eynən belədir. Yəni çox ləzzətlidir. Mən hər peçenyanı sevmirəm. Qonaqlarım da getdi. Mən də buraları biraz yığış elədim. Gülümü də belə açdım, yerləşdirdim, amma suyun bulanlığı məni narahat edir ki, görəsən tez xarab eləyərmi gülü. Tortu yedik, söktük. Başqa qız da gəlmişdi, o da yedi. Son buradakı qızlara da verdim. Bir dənə siz bunun içinə baxın. Bunun şokoladına baxın. Dəhşətdir. Elə bir tort yox, elə bir desert yeyirsən. Mən şirniyyatı az yeyirəm, çünki dəfələrlə görürsünüz ki, yeyirəm, yarısını da gətirəm evə. Amma mən bundan bayaqdan bilirsiniz nə qədər yemişəm. Dəhşətdir. Bunun içinə bir dənə baxın. Səkinənin tortları həqiqətən padruqam olduğu üçün demirəm, dəstək olmaq üçün də demirəm. Həqiqətən möhtəşəmdir. Dəhşət dadlıdır tortları da, yəni. Bu bir uşaq. Bu da 2 uşaq. Bunlar yatıblar ki. Mən də elə bilirəm yatmısınız. Yavaş yıxılarsan ay Mərva. Sonra sən başın deyər, neyniyərəm mən? Qızlar, salam. Neçə vaxtda YouTube üçün video çəkmirdim. Nəhayət ki, bu günləri Madurqam Günel mənim yanıma gəldi. Məndən də bir qəşəng sportivini aldı. Çox qəşəng yaraşır. Çox belə özüdür də. Bunu da geyindi. Bu da yaraşdı, bu klassikdir. Amma bu yəni bizim nəsə tərifləməyimizə ehtiyac yoxdur da. Siz gözünüzlə görürsünüz. Ağ rəng çox gözəl yaraşdı. Hətta istəyirdik korичневısını götürmək bunu. Ancaq bu daha gözəl. Hə, üzü yazda, yayda. Məsələn, rayona gedəndə də geyinə bilərsən. Çox qəşəngdir, mübarəkdir. Mən bayaqdan gözləyirəm Günel ki, gəlib çıxsın. Ölürdüm çaydan ötürü edirdim. 2 dəfə içə bilmərəm dalbadal. Hə, qabaq tez getdim, üzümü lazer eləmişəm. Dedim ki, ay Allah, Günel gəlir, nə gündəydim. Hə, dedim, padruqam gəlir, mənim pis gündə görməsən. Plus sabahda qızlardı. Ayaqdan danışıram, video çəkirəm. Sən demə videomu basmayıb danışmışam. İndi Güneli görəndə şoka düşdüm. Hətta bu yaxınlarda istirdim onu deyim ki, Günel, sən niyə belə kökəlmisən? Sən demə kökəlməyim. 1 kiloyum, 1.68 boyum. Amma görünəcək böyük görünür. Yox, burada da sən kök göstərirsən. Realda bu deyilsən. Realda sən çox belə arıq. Hələ bir də enli geyinib, bayaqları Darkovda geyinmişdi. Vapşa belə arıq gördüm. Dəhşət. Deməli, deməli video doğrudan da adamı kök göstərirmiş. Kök araşdırıram. Yo, yaraşmır mənə. Pis görsənirdim. Deməli, mən gedirəm mallar üçün. O etiketalar olur ya, qiymətləndirmə, qiymət vurmaq üçün. Ay, onu almağa hər yer axtarım, tapa bilmirəm. Bu ayaqla da üstə. Targovudayam.